Rusiya qoşunları hələ də Mariupolu tam ələ keçirə bilmir. Şəhər müdafiəçilərinin müqaviməti bütün əməliyyat bölgələrində Rus ordusuna problem yaradır. Bu sözləri Britaniya Müdafiə Nazirliyi öz Twitter hesabında yazıb. Rusiya komandanlığı Mariupolun alınmasının nə qədər vaxt aparacağından narahatdır. Ukraynanın yaxşı əlaqələndirilmiş müqaviməti Rusiya qüvvələrini ciddi sınaqdan keçirdi. Ordu və texnikanı yayındırdı. Rusiyanın başqa yerlərdə irəliləyişini ləngitdi deyə o bildirib. Mətndə qeyd olunur ki, Rusiyanın şəhərləri vurmayacağı və Ukrayna əhalisini təhdid etməyəcəyi barədə bəyanatlarına baxmayaraq, Mariupol daxilində əhalinin məskunlaşdığı ərazilərə zərbələr Rusiyanın Çeçenistanda və Suriyadakı taktikasına uyğun gəlir. Əlavə olaraq bildirək ki, Rusiya Mariupoldan bütün həkimləri çıxarıb. Mariupol merinin sözlərinə görə bütün həkimlər tibb işçiləri ilə birlikdə Donetskə deportasiya ediliblər. Hazırda şəhərdə həkim və xəstəxana yoxdur. Hətta keyfiyyətsiz tibbi xidmət göstərmək belə mümkün deyil.